Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Rəsmi Bakının növbəti humanitar addımı Xankəndidəki ermənilər arasında təəccüb və sevinclə qarşılanıb. Global Info az məlumat verir ki, bu barədə erməni mənbələri yazır. İddia edilir ki, Azərbaycan tərəfi İrəvandan Xankəndiyə verilən qazı biraz təmin edib. Qazın bərpasından sonra təzyiqlə bağlı vəziyyəti yoluna qoymaq üçün biraz vaxt tələb olunub. Separatçılar qazı ilk olaraq yanacaq doldurma məntəqələrinə göndəriblər. Onlar qazın verilişinin nəyə görə bərpa olunduğunu anlamayıblar, çaşqınlıq içində qalıblar. Əlavə edək ki, Azərbaycan erməni əsilli vətəndaşlarının normal həyata qayıtması üçün istənilən addımı atmağa hazır olduğunu daha əvvəlcədən çağırış edib. Lakin Xankəndidəki terrorçu rejim buna problem yaradaraq yerli əhalidə Azərbaycana qarşı aqressiya yaratmağa çalışırlar.